Böyümklərin Danimarka paytaxtı Kopenhag-də ən böyük iqlim konfransı 2-ci həftəsinə iqlim dəyişikliyinə dair müqavilə hazır olmadan daxil olur. Konfrans həm də Kopenhag-də ətraf mühit fəallarının nümayişləri ilə müşayiət edilir. BMTP-nin iqlim konfransı ikinci və yekun həftə işinə beynəlxalq səviyyədə danışıqlarda durğunluğun yaranması ilə başlayıb. İnkişaf etməkdə olan ölkələr danışıqları dayandıraraq zəngin ölkələrin istixana qazları tullantılarının azaldılması haqqında öhdəliklərini artırmaq tələbini irəli sürmüşlər. İnkişaf etməkdə olan ölkələrin nümayəndələri məsələ həll olunana qədər dünyanın 192 ölkəsinin iştirak etdiyi danışıqlara katılmaqdan imtina etmişlər. Bu onsuz da zəngin ölkələrin qlobal iqlim dəyişikliyinin təsirlərinin aradan qaldırılması üçün inkişaf etməkdə olan ölkələrə ayrılacağı maliyyə ilə bağlı uzun mübahisələrə görə gerilmiş Kopenhag danışıqları üçün geriyə daha bir addım hesab edilir. Bu arada Abu Xeyn keçmiş vitse prezidenti Algor Kopenhag sammiti çərçivəsində ətraf mühit problemlərini ünvanlamaq məqsədi ilə prezentasiya keçirmişdir. O deyib ki, hava temperaturunda 1 dərəcə dəyişiklik belə buzu suya çevirir. Qor Cənubi Amerikada buzlaqların əridiyi sudan asılı olan 2 şəhəri misal göstərərək, buzların ərməsinin milyonlarla insanı çıxılmaz vəziyyətdə qoyacağı haqqında irəli sürdüyü fərziyyəni əsaslandırmağa çalışıb. Onun sözlərinə görə, ərimə prosesi qlobal istiləşmə nəticəsində havaya tullantıların həcminin 2 dəfə artmasına səbəb ola bilər. Slaydlar nümayiş etdirən Qor Peru'nun paytaxtını göstərərək, La Paz şəhərinin ətraflarındakı qəsəbələrin içməli suyu buzlardan götürdüyünü deyib. Buzlar əridikcə insanlar buralardan köçməli olurlar, çünki onların artıq burada içməli suyu yoxdur deyə o bildirib. O qeyd edib ki, planetdə milyarddan artıq insan istifadə etdiyi içməli suyun demək olar ki yarısını əriyan buzlardan alır. Qor bu haqqda New York Times qəzetində məqalə ilə də çıxış etmişdir. Qorun prezidentasiyasında Danimarka və Norveçin xarici işlər nazirləri, Grenlandiyanın baş naziri və BM-in iqlim dəyişikliyi üzrə xüsusi nümayəndəsi Gro Harlem Brundtland da iştirak etmişlər. Qor çıxış edən zaman Afrika ölkələrinin nümayəndələri yarım gün fasilədən sonra Kopenhag-də danışıqları bərpa etməyə razı olduqlarını bildirmişlər. Afrika ölkələri, zəngin ölkələrə istixana qazları tullantılarını 2012-ci ilə qədər 1990-cı illərin səviyyəsindən 5.2% azaltmağı tələb edən Kyoto Protokolunu ləğv etməkdə ittiham etmişlər. Bu aksiya ətraf mühit fəalları tərəfindən də dəstəklənmişdir. İnkişaf etməkdə olan ölkələr Kyoto Protokolunun saxlanmasını və onlar üçün yeni bir razılığın əldə edilməsini istəyir. Lakin zəngin ölkələrin çoxu 1997-ci ildə imzalanmış Kyoto Protokolunun hamının qlobal istiləşmə ilə mübarizə aparmalı olduğunu tələb edən yeni müqavilə ilə əvəz etmək istəyir.